Qurbanova deyir ki, Rusiya mətbuatına görə Rusiya sərhədçiləri kəndləri iki yerə böləcək və yenə də sülh məramlı olacaq. Yəni Azərbaycan və Ermənistan arasında sülh bağlanana və delimitasiya aparılana qədər orada qalacaqlar. Bu ehtimal. Anladılar. Hardadılar? Bən hələ tam çıxmayıblar. Bundan o tərəf olası deyil ki. Amma mayın sonuna qədər tam çıxacaqlar. Belə bir açıqlama var idi. Proses rahat. Yox, sanmıram. Yəni, bilirsiniz, çıxma məsələsi həll olur. Və Paşinyan üçün qırmızı xətti sərhəddə öz qoşunları olsun. Bəli. Azərbaycana etimad edir, açıqlama da verir. Nəinki ortada gəlsin, Rus qoşunu dayansın. Sonra çıxmır Rus qoşunu. Biz çıxartdıq, çünki arxamızda Türkiyə var. Dediyimiz şərtlər var. Rusiyanın bizə möhtaçlığı, ehtiyacı var. Çıxmağa məcburdur. Ermənistan bunu edə bilməyək. Acığa da qalacaq. Qəti şəkildə mən bu versiyanı inkar edirəm və istisna edirəm. Orada Azərbaycan sərhəd qoşunları, daxili qoşunlarımız biraz öndür və Ermənistanın sərhəd xidməti öz deməli, xidmətini və fəaliyyətini həyata keçirəcək. Tam tərsinə orada olan, o ərazidə, bölgədə olan Rus sərhəd qüvvələri oradan çıxırlar. Yəni, bir şey bilməliyik. Rusiya sülh məramlarının bölgədən çıxması ilə Qazalın kəndlərinin qaytarılması arasında bu və ya başqa şəkildə əlaqə var.